uzun uzadı zamanlardı xoşbəxtə. Özü də tək adamlıq. Siz bilmirsiniz, tək adamlıq saadətlər necə olur? Heç bilmirsiniz, tək adamlıq necə olur? Heç bilmirsiniz, saadətlər necə olur? Heç bilmirsiniz, necə olur kirli ayaqlara, təzə ayaqqabları geyinmək. Əvvəlcə qucaqlamaq da var hələ. Hələ bir dəfə öpüb gözümün üstə də qoymuşdum. Anam görüb ağlamışdı. Demişdi. Oh, o möhür deyil. Həm də ayaqqabıya səcdə günahdır. Mənsə soruşmuşdum ondan. Bəs sənin ayaqlarına? Anam təzə ölüb. Lap təzə. Çağırsam səsimə səs verəcək qədər məsafədə. Bəlkə hiç cəsədi soymayıb hələdə. And içərəm. And içərəm əlləri imistid anamın. Bax. Bax, Allah haqqı düz deyirəm. Anamın əlləri təkcə əl deyil daxı. Uşaqlıqda oyuncaqlarım olmayıb. Hamısını bir şey aparıb deyirdi anam. Bax, bax, mən o zaman anamın əlləri ilə oynayırdım. Saymağı da onun barmaqlarında öyrənmişəm. 9-cu. Bir barmağını tikiş maşını aparmışdı. Zaman o zaman idi ki, rəqəmlər 9-da qurtarırdı. Hələ. Hələ baxçada müəllimə mənə vurmuşdu da bunun üstündə. Çubuğunu stola döyəcləyib qışqırırdı. Niyə? Niyə 9-dan sonra 10 demirsən? Ay axmaq uşaq. Mənsə cavabında kəkələyərək, anamın əllərində 10 yoxdur axı. Allah haqqı yoxdur. Yoxdur demişdim. Hələ ağlamışdım da onda. Anam yaxşı adam idi. Həlim birisi idi. Yeriyəndə ayağının altında qarışqa qalsaydı belə, inciməzdi qarışqa. Allah dediyimiz xərçəng tapşırmışdı ciyərlərini. Biçarə qadın da Allaha inanan adam idi. Elə qoruyurdu ki xərçəngi. Həkimlər deyirdi anama bildirməyə xəstəliyini. Bildirmək deyəndə ki, məndən savayı bir də atam xəbərdar idi. Bir dəfə böyük bacım anam yatan otağın düz qapısının ağzında yapışdı yaxamla. Dedi, qaqa, mənə düzünü de. Onsuz da bilirəm iğnə dərmanların adından. Sən atamın canı düzünüdür. Anam xərçəngdir. Mənim sakit danışmağıma baxmayın. O bunları hönkürərək deyirdi. Düzü özümü itirdim. Gözünə baxa bilmirdim bacımın. Bacım Allaha oxşayırdı onda. Elə bilirdim qəti yalan danışa bilmərəm onu. Bir də soruşdum. Aldatma məni. Düzünü de qurbanın olum. O xaraba xərçəngdəndir, hə? Görüm ona sovxaya qalsın. Deyirəm ki, mənim sakit danışmağıma baxmayın. O bunları hönkürərək deyirdi. Elə mən boynunu qucaqlayıb sakitləşdirmək istəyirdim ki, anamın xəstəlikdən sarsılmış xırıltılı səsi eşidildi. Ay bala, elə demə, Allaha acıq gedər. Heç bilmirəm necə deyim xoşbəxt olduğumu. Atılmış uşaq kimi yəmindi.
Məncə bütün atılmış uşaqlar eyni cür oğurluq eləyir. Eyni cür gülümsəyir. Eyni cür darıxırlar. Mən darıxanda saçlarımı qarışdırıram. Barmağımı dişləyirəm. Pərdəni dartıb qırıram. Sonra ayağımın altına stul qoyub çıxıb pərdəni asıram. Xoşum gəlir pərdə asmaqdan. Kənddəki evimizdə qəşəng pərdəmiz vardı. Upuzun. Baharı rəngdi. Qatlayıb vurmuşduq pəncərəyə. Əziz kirami qonaqlar gələndə açıb süfrə eləyirdik. O deyirləri, süfrə müqəddəsdir filan. Boş-boş söhbətlərdir. Pərdə daha müqəddəsdir. İnanın mənə. Daha doğrusu pəncərə. Heyif deyil pəncərə. Lap çox darıxanda pəncərədən çölə baxıram. Adamlar pəncərə şüşələrinin arxasından baxanda daha mehriban görsənirlər. Pəncərəsiz yerlər elə axmaq yerlərdir ki, mən aylarla pəncərəsiz qalmışam. Deyirdim, ay Allah, varsansa bir iynə göndər bu tavana deşib keçsin. İynə ütü miqdarı deşikdən göy üzünə baxın. Düzdür. Düzdür, iynə ütü miqdarı deşikdən baxmaqla zövq almaq olmaz göy yüzündən. Bir də, bu olmaz sözündən zəndi zəhləm gedir. Nə bilmək olar? Bəlkə də mümkündür. Çox yəqin heç nə başa düşmədiniz dediklərimlə. Lap yaxşı. Deyirəm ki, yamanca sevirəm göyüzünü. Ta uşaqlıqdan vurğunuya. Göyüzü qəşənc yerdi. Orada pis adamlar yoxdu. Polislər də yoxdu orada. Sevdiyim adamları göyüzünə bənzədirəm. Düz sözümdür. Bənzədirəm. Bənzədirəm də sərsəm sözdür. Oxşadıram daha yaxşı səslənir. Sevdiyim adamları göyüzünə oxşadıram. Nə deyim? Gərək hamının göyüzündə kimisə olsun, mütləq olsun. Allah haqqı düz deyirəm. Mən bütün günəşli günlərdə göyə baxıb 9-a can sayıram. Niyə inanmırsınız ki?